Hər vaxtınız xeyir, yola baxırsınız. Çində əhalinin COVID-19 infeksiyasına qarşı vaksinasiyası proqramının ikinci mərhələsində başlanılıb. Dekabrın sonundan başlanılan birinci mərhələdə yalnız xüsusi risk qrupundan olanlar peyvəndə olunurdu. Amma fevralın 20-dən etibarən əhalinin kütləvi şəkildə vaksinasiyasına başlanılıb. Bu vaksinasiya hələlik sadəcə Pekin şəhərində aparılır. Belə ki, yaşı 18-dən 59-a dək olan Pekin sakinləri əvvəlcədən onlayn qaydada və ya xüsusi telefon nömrələrinə zəng etməklə növbəyə duraraq pulsuz şəkildə, pulsuz formada vaksin oluna bilərlər. Vaksin üçün şəhərin müxtəlif yerlərində səyyar məntəqələri açılıb. Bu məntəqələr gözləmə, müayinə, qeydiyyat, peyvəndləmə və müşahidə otaqlarından ibarətdir. Səhər saat 7:30-dan başlayaraq bu məntəqələri açılır və peyvəndləmə prosesinə başlanılır. Hələlik birinci dozanın vurulmasına başlanılıb. Təbii ki, müəyyən müddətdən sonra həmin şəxslər ikinci dozanı alacaqlar. Qeyd etdiyimiz kimi, ilkin mərhələdə yalnız xüsusi risk qrupundan olanlar peyvəndə olunurdu. Bu birinci mərhələyə dekabrın sonundan başlanılıb və ay təqvimi ilə Çində qeyd olunan yeni il bayramına dək, yəni fevralın 11-inə dək təxminən 40 milyon doza peyvənd vurulub xüsusi risk qrupundan olanlara. Xüsusi risk qrupundan olanlara aiddir tibb işçiləri, yük limanlarında çalışanlar, xaricdən idxal olunan donmuş ərzaqların saxlama məntəqələrində işləyənlər, nəqliyyatda çalışanlar və s. Çində vaksinasiya prosesində təbii ki, yerli vaksinlərdən istifadə olunur. Bunlar Sinopharm şirkətinin və Sinovac şirkətinin iki peyvəndidir. Hər iki peyvənd təsirsiz hala gətirilmiş peyvənddir və bunlar zərərsiz peyvəndlər hesab olunur. Çində pandemik vəziyyətlə bağlı danışarkən bir məqamda qeyd etmək lazımdır. Artıq bu gündən, fevralın 22-sindən etibarən Çində orta və yüksək riskli zonalar ləğv olunub. Belə ki, son 14 gün ərzində yoluxma olmadığı üçün həmin zonaların risk dərəcəsi bir pillə aşağı indirilərək aşağı səviyyə düşüb və beləliklə Çində hazırda orta və yüksək riskli zona yoxdur. Sonuncu belə zona Heilongjiang vilayətinin Wankui qəzası idi ki, sonuncu orta riskli zona ora sayılırdı. Ondan əvvəl isə Xebey vilayətinin Shijiazhuang şəhərin Qaoshen rayonu idi və ora orta riskli zona sayılırdı. Orada da risk dərəcəsi aşağı indirilibdi. Qeyd edək ki, yanvarın əvvəlindən başlayaraq Çində COVID-19 infeksiyasının qeyri-rəsmi olaraq ikinci dalğası müşahidə olunurdu və əsasən Xebey vilayəti, Heilongjiang vilayəti və paytaxt Pekində yoluxmalar sürətlənmişdi və bununla əlaqədə olaraq həmin vilayətlərdə və paytaxt Pekində bir neçə yaşayış məntəqəsi yüksək və orta riskli zonalar elan olunmuşdu. Vaksinasiya prosesindən danışarkən Çin peyvəndləri ilə bağlı son məlumatları diqqətinizə çatdıraq. Belə ki, Çin peyvəndlərinə dünyada maraq getdikcə çoxalır. Son olaraq Çin peyvəndləri Kolumbiya və Meksikaya, peyvəndlərin ilk partiyası Kolumbiya və Meksikaya çatdırılıb. Meksikanın və Kolumbiyanın müvafiq qurumları həmin peyvəndləri təcili istifadə üçün təsdiqləyiblər. Bundan başqa, bugün fevralın 22-sində Filippinin Dərman və Ərzaq Administrasiyası Sinovac şirkətinin koronavak peyvəndini təcili istifadə üçün təsdiqləyib. İndiyədək təxminən 40-dan çox ölkə Çin peyvəndlərinə maraq göstərib və sifariş veriblər. Bununla əlaqədar müqavilələrə bağlanıb. O cümlədən yanvarın 18-də Azərbaycanda başlayan vaksinasiya prosesində məhz Sinovac şirkətinin koronavak peyvəndindən istifadə olunur. Bizim çatdıracaqlarımız hələlik bu qədər. Realı izləməyə davam edin.